Səhiyyə qurumları qapalı məkanlarda tibbi maska taxılmasını və təmasların azaldılmasını təkidlə tövsiyə edir. Bununla bağlı Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatı yayılıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə ötən həftə ərzində qlobal olaraq koronavirus infeksiyasına yoluxma halları artmaqdadır. Üst dünyada müşahidə olunan yüksək artım fonunda qapalı məkanlarda maskalardan istifadə etmək və gigiyena qaydalarına əməl olunmasını tövsiyə edir. Azərbaycanda da son günlər COVID-19 infeksiyasının yayılması ilə əlaqədar negativ dinamika izlənilir. Yoluxanların sayında artım və yoluxan şəxslərin sağlamlarla nisbətdə üstünlük təşkil etməsi müşahidə olunur. Ölkəmizin səhiyyə qurumları vətəndaşlarımıza qapalı məkanlarda tibbi maskaların taxılmasını, sosial məsafənin gözlənilməsini, təmasların azaldılmasını, respirator gigiyena qaydalarına əməl olunmasını təkidlə tövsiyə edir.